Alik'in sesyasına bakın ha. Buna bakın, gör ne deyir ha. Bakın ha, bunun hamısı Almanya, Avrupa, hatta Amerika'ya kadar lazım olan organlara gelir bu məlumatlar. Bakın ha, Qabil'in artık sifarişi verilibdir, pulu da ötürülübdür, öldürülməsi üçün. Gəlin sesyasına bakın. Kardeşim, narahat olma. Narahat olma, her şey qaydasındadır. Pulu da verilib, zakası da qəbul olunub, bir götürülüb. Kiməcə pul verilib, zakası da qəbul edib. Deyib ki, problem yoxdur. Yer, yer atılıb, ünvan, ünvan atılıb. Şəkil, şəkil də atılıb, gedirlər inşallah. Yoldadılar, indi çatsınlar, mən zəngir edilir. Ya bugün gecə ilə görək, indi nəsə, mən yatmıram, onsuz düşmüşəm bu məsələni, qaraçı qurdalayıram. Sminli söhüşləyən insan kim olur olsun, bunu öldürmək lazımdır, başqa variantı yoxdur. Malaletko ola, yenə nəsə deyərik, göz ardı deyərik. Amma bu işi huzur olsun gedir, başa düşdüyüm. Bunlara ölmək, öldürmək bunları halaldır inşallah. Bunların qanını tökmək lazımdır, belə şərəfsizlərin. Görə iki dənə yer var, ikisindən biri inşallah, ikisindən biri cuman edirik ki, sağlam çıxacaq. İkisindən birində olacaq. İkisindən deyəcəklər, baş çəkəcəklər, görəyələr hatırlılır. Yəni, bu mümkündür ki, ben məndən qaçam, məndən heç kim qaçmayayım indiyə qədər. Əlimdən nə qədər düşmənim var, hamısını nakazet eləmişəm. Hamısını vurdurmuşam, yarımcan eləmişəm. Bu da məndən qaça bilməyəcək. Mənə birinci dəfə də belə söhüşçüyüm olmuşdu. Şərəfsizdir, mən bilirəm nə edəcəm. Zərrəsini vallahi daxilində hiss edəcəklər. Onlar biz ondan sonra öldürəcəyik. Allahın izniyle.